Tovuz Gömrük İdarəsinin gömrük hüquq pozmalarına qarşı mübarizə şöbəsinə daxil olan məlumat əsasında idarənin sınıq körpü gömrük postunda Gürcüstandan gələn Azərbaycan vətəndaşının idarə etdiyi mini avtomobilinə gömrük baxışı keçirilib. Yoxlama zamanı avtomobilin yük bölməsində xüsusi düzəldilmiş gizli saxlanış yerində 10 ədəd mobil telefon və aksesuarlar aşkar edilib. Faktla bağlı araşdırma aparılır.